Prezident İlham Əliyev Samir Nuriyevin Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri təyin edilməsi haqda sərəncam imzalayıb. Sərəncamla Samir Rafiqoğlu Nuriyev Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri təyin edilib. Prezidentin digər sərəncamı ilə Samir Nuriyev Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri vəzifəsindən azad edilib. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.